Vətən müharibəsində şəhid olan qəhrəman igidlərimiz torpağı bizə daha da sevdirdi. Vətən deyib əlinə silah alan igid oğullarımızdan biri də Vüsal Rzayevdir. O, döyüşlərin 17-ci günündə şəhidlik zirvəsinə ucalıb. Hərbi xidmətini Murov dağında keçirən əskər Rzayevin bugün doğum günüdür. Bu görüntülər onun ailəsi ilə keçirdiyi son doğum günündəndir. Yeni yaşı doğmalarla qarşılamaq nə qədər şirin olsa da, Vüsalın bu iki doğum günü arzuladığı kimidir. O çoxdan o şəhidliyi arzulayırdı. Heç müharibə olmamışdan qabaq arzulayırdı o şəhidliyi. Nə biləyim, o öz arzusuydu da. Arzusu, öz istədiyi yerə getdi. İstədiyi kimi getdi, nə biləyim. Vüsal müharibəyə könüllü qoşulur. Oktyabrın 14-nə kimi döyüş yolu keçir. Doğmaları ilə sonuncu dəfə elə həmin gün danışır. İşlətdiyi sözləri ehtiyatla seçsə də, səsində onu gözləyən qisməti gizlədə bilmirdi. Mən onu dedim, can balayı, vurarlar sənə, axır sən iki qardaşsız, sonra mən neyəyərəm? Dedi, pəs nənəm, pəs mənim vətənim taftağı altında daxır. Mənim vətənim erməni düşmən altındadır. Mən necə deyana bilərəm? O özü könüllü olaraq adını yazdırmışdı, gedmişdi. Səfərbərlikdə də yəni eyni şey oldu. Hələ çağırıldı, sənə nahar eləmədi ki, geçirik. Getdi, mənə güclə çatdırdım onu dalı sözümə. Getdi. Gedən gündən də zəng edəmişik, bir neçə dəfə danışmışıq, amma heç vaxt mənə deməyib ki, harlayam. Həm qadağan idi demirdi, həm də oradakı vəziyyəti biruzə vermək istəmirdi. Daha Vüsal cismən bu evdə yaşamasa da, ürəklərdə divardan asılmış şəkillərindəki gülər üzlü siması mülayim xasiyyəti ilə yaşayır. Həddindən artıq şirin uşaq idi, çox yaxşı, utancaq uşaq idi, çox utancaq idi. Gəlib gələrdi bizə, danışardı, başını bax, belə aşağı salıb dururdu. Deyirdim, sənə qurban olun, bir başı qaldır, gözü rəngini görüm də, nə rəngdədir sənin gözün. Danışmazdı, heç danışmazdı, sakit durardı bir tərəfdə. Yəni, bir qonşu bir yoldan gəlsin, tez qaçırdı o saat, kömək eləyirdi. Zat eləyirdi, nə bilmir, Vüsal bir başqa uşaq idi də. Vüsalın cəmi 24 yaşı olsa da, qısa müddətə tarix yazan qəhrəmanlardan birinə çevrildi. Arzuladığı kimi döyüşdü, istədiyi məqama qovuşdu. Xəyali Əziz, Anar Ağazadə, İTV Xəbər.